kəram köram. Beynimdə xarabdır, eşidirsiniz? Deyirəm lalam kəram köram. Düz qabağa, sağı bırak qabağa. Fəlakət, sən döyürsən? Vay. Müğənni döyürsən sən, eyib yan qoyub döyürsən. Nəsəsən? Elə bir eyib yazı var. Eşidirsən? Deyirəm ki, lalam kəram köram. Beynimdə xarabdır. Çıxart pul ver də, pul vermə, çıx get. Sən nətər lalam köramsan, mənlə danışırsan. Nətər lalsan ki, mənlə danışırsan. Sən öl, deyirəm lalam, ağzımı açdırma mənim. Deyirəm köram kəram da, başa düşmürsən sən məni. Beynim xarab olur. Sən lal deyirsən, elə mən aparıb onu lala köra verərəm də. Sənə nə verəm, maşını deyirsən burada yalan. Ay sağ ol, bax görsən nətər adamsan. Gözləyirsən ki, mən lal olum, sonra mənə pul verəsən. Hazır qabaqdan sənə deyirəm mənə pul ver də. Başa düşmürsən sən. Haralsan sən? Bir də sən olan torbaqdan. Deyirəm, apasın adamsan. Yeri, yeri, yeri. Apasın adamsan, yeri. İndi mən gedərəm polisə deyərəm, gəlib səni buradan aparar, ağlın başına gələr. Yeri, yeri, polisə deyərəm. Güvənağarsan, oxuyursan da. Qanımı qaratdın mənim. Beynimi xarab eləyirəm. Deyirəm də sən, maşiniksən. Yeri, yeri, apasın adamsan. Geyinib bahalı kutkanı simişli eləyir, beynim xarab olur. Lalam, karam.